Ukrayna Zaporojye şəhəri istiqamətində əks hücum əməliyyatlarına başlayıb. Rusiya Müdafiə Nazirliyi bu regionda Ukrayna silahlı qüvvələrinin hücumunu dəf etdiklərini açıqlayıb. Müdafiə Nazirinin mavini Anna Malyar Telegram kanalında Baxmut və digər yaşayış məntəqələrində bəzi irəliləyişlər əldə etdiklərini bildirib. Rusiya ərazisində isə dron hücumları ara vermir. Voronej vilayətində pilotsuz uçuş aparatlarının hücumu nəticəsində 3 nəfər yaralanıb. Dron çox mərtəbəli yaşayış binasına çırpılıb. Bu arada Kaxovka su elektrik stansiyasındakı bəndin partladılması nəticəsində su altında qalan ərazidən əhalinin təxliyəsi davam edir. Təxliyə olunanların sayı 6000-ə çatıb. Bəndin partladılması nəticəsində azı 5 nəfər ölüb, 13 nəfər itkin düşüb.